bu ad deyəndə hamı susur. Çünki bu adla torpaq danışır. Bəziləri yaşamaq üçün döyüşür. Bəziləri döyüşərək yaşadır milləti. Mayor Əfqan Hüseynov, bu səssizliyin səsi. 1963'te doğulup 1992'de tarihe yazıldı. Bir ömür 29 yıl ama 100 illik iz bıraktı. Bəziləri evine kaçanda o cepheye gitti. Dediler ölüm var, biri qələbə vaxtı yetti. Barıtı tanıyırdı çünkü o Əfqan dağlarını görmüştü. Kardeşlerini orada itirmiş ama korkunu öldürmüştü. Kırmızı ulduz dediler, medal yok yaraydı. O yarayla yaşamak selvicə merdovalara yaraşırırdı. Bakıdan Qubadlıya kadar uzanan yolda Bərrə gözləmədi, özü atıldı alova. Elinde silah yoktu, vətən vardı. Bilirəm Əfqan, senin qəlbində Allah vardı. Mayor adınla ağlayır bu torpaq. Her şehidin ruhu senden sorar hak. Mayor senin adın elə səngərdə. Her külək sesini getirir səhərdə. Oh, 1992'nin payızı sanki kanla boyanmıştı. Cephe sessizdi ama ölüm sanki dayanmıştı. O bilirdi bu son olabilir ama en öndeydi kardeş. O elə biriydi. Yanındaki genç askerler gururla ona bakırdı. O ise qəhrəmanca gülümseyirdi. O an ne ölüm vardı ne hayat, sadece bir and vardı. Geri attım yok, inat, bir anlık sessizlik. Sonra tüfəng səsi, bir bədən yıxıldı ama ayaqda qaldı səsi. Çünkü ruhu getmədi. Əfqan ölən yerdə millət dirçəlmədi, dirildi. Mayor adınla ağlayır bu torpaq. Her şehidin ruhu senden sorar hak. Mayor senin addımların hələ səngərdə. Her külək səsini gətirir səhərdə. Bəziləri rütbəni daşıyır, sən rütbəni ucaltdın. Bəziləri adını satır, sən adını qanla yazdın. İndi hər məktəbdə, hər evdə bir uşaq Əfqan adını daşıyır qürurla. O sənə bənzəmək istəyir. Sənin tabutun bayraqla gələndə səssiz qaldı xalq. Analar ağlamadı çünkü qürur göz yaşından artıq. Səni itirən millət özünü tapdı səndə. Sən getdin ama ruhun qaldı hər səngərdə. Bir xalq dirildi, bir tarix başladı. Adınla and içənlər düşməni qovdu, qaçırdı. Və illər sonra sənin düşdüyün yerdə bir bayraq dalğalandı. O bayrağı sancan sənin qanından doğulan biriydi. Çok az adam bildi ama ruhun gördü. Səngərin üstündən səma gülümsədi. O da səmaya baktı.